Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Rusiya Qarabağdakı ermənilərə nə olursa olsun həm əlində saxlamağa çalışır, həm də siyasi məqsədləri üçün istifadə etməkdədir. Musavat.com xəbər verir ki, Qarabağdan olan ermənilərə Rusiya pasportları paylanması daha qabarıq şəkil almaqdadır. Erməni mənbələrinə yaydığı statistik məlumatlar prosesin ciddiliyindən xəbər verir. 2021-ci ildə 46.900-dən çox erməni Rusiya vətəndaşlığını qəbul edib. Bu, son illərin ən rekord göstəricisi hesab olunur. 2020-ci ildə 30.558, 2019-da 24.024, 2018-də 27.134, 2017-də 25.144 nəfər erməni Rusiya vətəndaşlığı alıb. Ümumilikdə 2017-2021-ci illərdə 153.800 erməni Rusiya pasportuna malik olub. Ermənistanın daimi əhalisinə nisbətdə bu təxminən 5.2% təşkil edir. Aydındır ki, Rus pasportu alan 153.800 erməninin hər biri Qarabağda yaşamır. Bu rəqəmin 10%-i qədər erməninin Qarabağda yerləşməsi isə Rusiya məkili planların gerçəkləşdirməyə imkan verir. Nəzərə alaq ki, artıq Rusiya Qarabağda yerləşən erməni əhalisi içərisində Rus icması yaratmağa sərt verib və bu icmaya rəhbər edən tapıb bu şəxs Rusiya Federal Təhlükəsizlik Xidmətinin Akademiyasına keçmiş məzunu Aleksandr Bortovdur. Məsələnin maraqlı tərəfi isə budur ki, ad soyadı Aleksandr Bortov olsa da Qarabağdakı qondarma Rus icması rəhbəri Rus deyil, milliyyətcə ermənidir. Belə bir halda Azərbaycan nə etməlidir? Rusiyanın Qarabağda məkili planlarının qarşısından alınması üçün hansı addımlar atılmalıdır? Azərbaycanın tanınmış hərbi eksperti, M5 Müdafiə və Strategiya Dərgisinin Qafqaz və Orta Asiya üzrə rəhbəri Ruslan İmamquliyev yeni müsavata deyib ki, dövlətimiz mümkün qədər tez bir zamanda Qarabağdakı ermənilərin Azərbaycan vətəndaşlığına qəbul olunması üçün səylərini artırmalıdır. Bugün Azərbaycan ərazilərində yaşayan erməni mənşəli tayfaların yavaş-yavaş Rusiya vətəndaşlığına keçirilməsi prosesi başlanılır. Azərbaycanın həmin ərazilərə yerləşdirilmiş Rusiya sülməramları ilə erməni qızlarının evlənmə prosesi üzərindən də Rus pasportları ermənilərin sayını artırır. Bu, Azərbaycan qanunlarına zidd olaraq aparılan prosesdir. Azərbaycan qanunları ikili vətəndaşlığı qəbul etmir. Bu məsələnin qarşısı bugün alınmalıdır. Çünki sabah gec ola bilər. Rusiya bu oyunları Gürcüstanda, Ukraynada aparıb. Özünə loyal tayfalara Rus pasportu paylamaqla, sonradan bu ölkələrin ərazisində qondarma respublikalar yaradıb. Bu, Rusiya tərəfindən Azərbaycana qarşı aparılan hibrid müharibənin tərkib hissəsidir. Halbuki, istər Xankəndi, istər Xocavənd erməniləri olsun, hər bir Azərbaycan vətəndaşı da bizim qanunları qəbul etməlidirlər. Sadəcə sülh müqaviləsi bağlanmalıdır. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır. Məsələ həll olunmalıdır. Bu, zaman tələb etsə də çalışmaq lazımdır ki, həmin zaman daha da tezləşdirilsin. Hərbi ekspert deyib ki, 44 günlük vətən müharibəsindən sonra imzalanan 10 noyabr tarixli üçtərəfli bəyannaməyə görə Azərbaycan ərazilərində yaşayan erməni mənşəli vətəndaşlara tanınan vaxt və imtiyazlar onların gələcəkdə Azərbaycan vətəndaşlığını könüllü olaraq qəbul etmələri yönündədir. Amma nə baş verir? Ərazilərimizdə məskunlaşmış erməni mənşəlilər bugün bizim vətəndaşlığı qəbul etmək yerinə Rusiya vətəndaşlığını qəbul etməkdədirlər. Belə olan halda ərazilərimizdə yaşayan vətəndaşların başqa bir ölkənin vətəndaşlığını qəbul etməsi halları aradan qaldırılmalıdır. Bunların hamısı göstərir ki, Rusiya süni şəkildə Qarabağda 5-ci kolon yaradır. Məsələn, deyək ki, vətəndaşlıq pasportu verir və sonra o şəxsi qorumaqdan ötürü istənilən anda bundan istifadə etmək hüququ qazanır. Hər halda hesab edirəm ki, bunun arxasında yaxşı niyyət yox, istihbaratçılıq niyyətləri dövlətimizə təzyiq marağı durur. Hazırda Qarabağda ermənilərə Rus pasportlarının paylanması çox ciddi tendensiyalardan xəbər verir və bunun qarşı tezliklə alınmalıdır. Əks təqdirdə yaxın gələcəkdə Qarabağ ərazisində Rusiyanın satelit dövlət yarana bilər.